Sayfa 64, mesela 10. Dairenin sahesinin 35% 700 kvadrat milimetredir. Her sahenin sayesini təyin edin. Şekil 1. Bu məsələnin deməli, tənliyini, tənasibini vuraq və məçhulu tapaq. Bu məsələdə dairənin ümumi sahəsi bizə məçhuldur, naməlumdur. Bunu x adlandıraq. Deməli, bu dairənin ümumi sahəsidir. Dairənin ümumi sahəsinin 35%-i, yəni vurulsun 35, bölünsün 100, bərabərdir 700 kvadrat millimetr. Buradan tənasib üzü quraq. Demək, 35 x bərabərdir 700 vurulsun 100. X bərabərdir 70 min bölünsün 35. X bərabərdir 2000. Demək, dairənin ümumi sahəsi 2000 kvadrat millimetrdir. İndi məsələdə baxaq tələb olunan faizlərə 15, 30, 20 və yerdə qalan bu hissənin sahəsini tapaq. Demək, 2000 15 faizi, yəni vurulsun 0,15 bərabərdir 300 kvadrat millimetr. 2000'in 30 faizi, yəni vurulsun 0,3 bərabərdir 600 kvadrat millimetr. 2000'in 20 faizi, yəni vurulsun 0,2 bərabərdir 400 kvadrat millimetr. Və hesablayaq geridə qalan o bizə məlum olmayan hissənin sahəsini. 2000-dən çıxırıq. Gördüyünüz bu 3 hissənin, bizə məlum olan bu 3 hissənin cəmini 300 üstə gəlsin 600 üstə gəlsin 400 bərabərdir 700. Demək, dairədə gördüyünüz bu hissə sahəsi 700 kvadrat millimetrdir.